Almaniyanın Şimali Rein festivali əyalətində ermənlərin keçirmək istədikləri yürüş mitinqinə icazə verilməyib. Report xəbər verir ki, Ahlen və Hamm şəhər polis təşkilatlarından əldə etdikləri məlumata görə, sözü gedən şəhərlərdə yaşayan ermənlər Noyabrın 2-sində yürüş mitinqi keçirmək üçün şəhər rəhbərliyinə müraciət ediblər, lakin Ahlen və Hamm şəhərlərinin bələdiyyələri ermənlərin yürüş mitinqinə icazə verməyib. Əldə etdiyimiz məlumatda deyilir ki, Ermənlərin yürüş mitinqinə icazə verilməməsinin əsas səbəbi onların seçdiyi marşrut olub. Belə ki, onlar şəhər rəhbərliyi ilə icazə almaq üçün etdikləri müraciətdə qeyd ediblər ki, Ahlen və Hamba toplanış məntəqəsində mitin keçirdikdən sonra avtomobilləri ilə iki şəhəri birləşdirən yolda avto yürüüş etmək istəyirlər. Hər iki şəhərin rəhbərliyi Ermənlərin Hamburqda avtobanın bağlanması Dönmələr insan düşməli gecikməsi ilə nəticələnən aksiyanı misal çəkərək oxşar yürüüşə şəhərlərin icazə vermediklərini bildiriblər. Məlumatçı bildirir ki, Axilen şəhəri əhalisinin sayına görə Türkiyə vətəndaşlarının ən çox yaşadığı Almaniya şəhəridir.